Xoş gördük. Növbəti evimiz 3 otaqdan ibarət mənzildir, bina evidir. 4 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Yəni elə mətbəxini göstərək, keçək digər otaqlarla tanış olaq. Onu da qeyd edim ki, evdə nə görürsünüzsə qiymətə daxildir. Yəni tam əşyalı satılır. Əsas giriş qapısını hazırda görürsünüz. Girişdən sağda da bax belə bir sanuzeli var. 3 dənə də otaq. Bax bu gördüyünüz qonaq otağıdır. Əşyalar da demək olar ki, yenidir. 2 dənə də yataq otağı. Birinci yataq otağı və bu da ikinci yataq otağı. Bir daha qeyd edirəm, 4 mərtəbəli binanın 3-cü mərtəbəsi Av Parkda yerləşir. Kupçalı mənzil. Cəmi 128 min manata təklif olundu. Əlavə suallar üçün zəng edə bilərsiniz. Təşəkkürlər izlədiyiniz üçün.